Görünən odur ki, Gürcüstan hökuməti bu dəfə çox daha qərarlıdır. Hökumət geri adım atmaq istəmir. Çünki bundan əvvəl hökumət bu xarici agentlər haqqında qanunu və ya Gürcüstan ictimaiyyətində məşhur adı ilə Rus qanunu müzakirə çıxarmışdı. Ancaq çox geniş ictimai təpki oldu, çox geniş ictimai reaksiya oldu. Gürcüstan əhalisi, Gürcüstanda ictimai sektor və müxalifət buna qarşı çox sərt reaksiya verdi. Hökumət bu qərarı geri çəkməli oldu. İndi ya hökumət ikinci dəfə bu qərarı qəbul etmək üçün irəli addım atıbsa, yəqin ki, bu dəfə daha çox ölçü biçiblər və heç bir halda geri addım atmaq istəmirlər. Yəqin ki, bu qarşıdurmanı gözə alıblar. Çünki keçən dəfə çox böyük rezonans doğurmuşdu və hətta Gürcüstan hakimiyyəti çox çətin vəziyyətdə qalmışdı. Bəs niyə Gürcüstan hakimiyyəti bu addımı atır? Yəni, bu qədər qalmaqallı bir qərara qanun layihəsini qəbul etmək istəyir. Görünən odur ki, Gürcüstanın ictimai sektoruna, QHT-lərinə və vətəndaş cəmiyyətinə qərbdən çox böyük donor pulları daxil olur. Donorlardan, qrant layihələrdən, fərqli təşkilatlardan, fondlardan və s. Və Gürcüstanda ictimai sektor ayaqda saxlayan əsasən bu vəsaitdir. Məhz ictimai sektorun bu qədər sərt reaksiya verməsinin səbəblərindən biri budur. Çünki Gürcüstanda müxalifət görsə 30-35-40% bir barierdə deyək ki, ətrafında cərəyan edir. Ancaq keçən dəfə ictimaiyyətin 70-80%-dən çoxu məhz bu qərar əleyhinə çıxmışdı. Bu da onu göstərir ki, Gürcüstanda ictimai sektorun böyük bir hissəsi, ictimai fəalların, qeydlərin və s. qərbdən dəstəklənir. Və hökumət normalda deyək ki, 30-35% bir müxalif kütlə ilə üzbəüz gəldiyi halda bu qərarın qəbul vaxtı 70-80%-ə yaxın qərbpərəst, ölkənin qərbə inteqrasiya edəcəyini düşünən bir kütlə ilə üzə qalır. Yəni, Gürcüstanın 70-80% çoxun əhalisi qərbə inteqrasiya tərəfdarıdır. İndi bəs hökuməti nə vadar eləyir ki, bu qədər böyük bir kütlənin öz qarşısını alsın? Burada iki nüans ola bilər. Birincisi odur ki, yeni hakimiyyət and içərçiməz üzünü Çinə və Rusiyaya şərqə tutacağını bildirdi və Avropa İttifaqının qərbi çox ağır tənqid elədi. Bir məsələ budur ki, bu qərarı qəbul eləməklə qərb təsirini azaltmağa çalışır. Digər tərəfdən isə bu daxili siyasət predmeti kimi görünə bilər. Belə ki, Gürcüstanda QHT-lər, fondlar və s. dediyim kimi ictimai sektor qərbdən çox maliyyə dəstəyi alır və bu hökumətin qarşısında da ən böyük müxalif qüvvə kimi, təşkilatlanmış qüvvə kimi bunlar çıxır. Hökumət düşünür ki, bu şəkildə bu qrantları, donorlar layihələrini və s. nəzarət altına ala bilər. Müxalifətə yaxın olan, deyək ki, hökumətin marağına cavab verməyən və hökumətin əleyhinə fəaliyyət göstərənləri hansı şəkildə, deyək ki, maddi və ya qanun çərçivəsində zərsizləşdirə bilər. Yəni, burada hökumətin əsas məqsədi müxalif qrupları və hökumətin qərarlarını qarşıdura biləcək ictimai sektor, ictimai fəalları maddi və ya qanun şəkildə nəzarət altına almaq, onların qərbdən dəstəklənməsinin önünü kəsmək, lazım gələk sözdən asılı vəziyyətə salmaqdır. İndiki halda bu nə deyək ki, ümumi olaraq buna həm Gürcüstan müxalifətinin, həm qərbin reaksiyası nə olacaq, tam olaraq onu bilmirik. Bilən odur ki, Gürcüstan reaksiyası, Gürcüstan müxalifəti, bilən odur ki, bütün yenə müxalif qüvvələri bir araya toplayıb və ictimai sektoru, deyək ki, qərbpərəst qüvvə bir araya toplayıb hakimiyyətə qarşı çıxmaq istəyir. Həm bundan bir güc göstərisi kimi istifadə edir, çünki müxalifətin öz deyək ki, sıralarında olan şəxslərdən çox daha böyük kütlə bu qərarın əleyhinədir. Bir məqam budur. Digər cəhətdən isə müxalifət bu şəkildə Avropaya özünün daha lazım olduğunu göstərmək istəyir. İkinci tərəfdən isə buna qərbin də reaksiyası yəqin ki, mənfi olacaq. Avropa İttifaqı bu qərarı qınayacaq, eyni zamanda qərb, çünki ABŞ və s. Çünki həmin ölkələr burada elə əsas donorlar şəklində iştirak edən dövlətlərdir. Faktik olaraq bu qərar həm də onlara qarşı yönəlib. İndi burada Gürcüstan hakimiyyəti bu dəfə həqiqətən sözün üstündə durub qanunu keçirəcəkmi, yoxsa daha böyük bir əhali kütləsinin, deyək ki, etirazı nəticəsində geri maddım atacaq və yaxud bu hadisələr böyüyüb Ukraynada olduğu kimi bir maydan hərəkət forması mı alacaq, deyək ki, müxalifət və qərb bundan istifadə eləyib Gürcüstan hökumətinin qərbə qarşı siyasət yeritməsini səbəb göstərir, necə ki, Ukraynada 2014-cü il hadisələr belə başladı. Hökumət qərb ilə inteqras layihəsini imzalamadı deyə milyonlar küçəyə çıxdı. Eyni şəkildə bir senariyə çevirməyə çalışır, deyək ki, qərb Gürcüstan müxalifətinin əli ilə burada Rusiya milli hakimiyyətə qarşı təzyiq formasına və ya onu devirməyin planlayır. Bu da bəlli bir senaridir. Və yaxud Gürcüstan hakimiyyəti heç bir halda etirazlara baxmayaraq bu qərarı qəbul edə bilər. Deyək bir senari ondan ibarətdir ki, bu hazırda bu qərar ətrafında müzakirələr yoğun şəkildə davam edir, amma yaxında Gürcüstanda parlament seçkiləridir və parlament seçkiləri əslində burada bir lakmus kağızı rolunu oynayacaq. Ola bilsin, hakimiyyət bu növbət seçkilərdə qalib gələrsə və konstitusiya çoxluğu ələ keçirərsə, bir mənalı şəkildə bütün ölkədə demək olar ki, hətta konstitusiyanı dəyişdirəcək gücə sahib olacaq və
əhalinin onların siyasi kursunu dəstəklədiyini elan edəcək. Yox, yəni növbəti seçkilərdə hakimiyyət deyək ki, əhəmiyyətli irəliləyiş əldə edilməsə parlamentdə və yaxud hətta zəifləyərsə parlamentdəki Gürcü partiyasının mövqeyi, bu zaman bu qərarın Gürcü İttihadının hazırki hakimiyyətinə nə qədər zərər vurduğunu və dolayı yolla müxalifətin xeyrinə işlədiyini deyə biləcəyik.